Oldu, oldu. Unutma ki, silahı belinə qoyan şəxs belinə qoymamışdan əvvəl güllə içində var, yoxsa yox, onu yoxlamalıdır. Narahat ol. Güllələr arxanda. Şərəfsiz. O şərəfsiz deyil. O şərəfi ilə iş gördü. Səni bağışladım. Sənə çox şans verdim. Bəzən insanları bağışlayanda qarşındakını güçsüz və zəif bilirlər. Amma bu sənin sonun. Yeri göyü alov bürüdü. Alovəlinin dediyi kimi. Bu dəfə alov yeri göyü yox, səni bürüyəcək. Alovəli, bunun külünü mənə gətirin. Bax, bu başqa məsələ. Thank you.
Adın nədir sənin? Adım... Xəstə. Adınızı bilmədiyim üçün sizə xəstə dedim. Sizi meşədə yaralı tapıb evə getirdik. Deyin görün kimlərdənsiz? Adınız nədir? Adım... Nə oldu? Heç nə bilmirəm. Niyə meşədə olduğumu belə bilmirəm. Bilmirəm, mən də səndən soruşmaq istəyirəm. Mən də heç nə bilmirəm. Niyə orada olduğumu, kim olduğumu, heç nə bilmirəm. Yusuf dedi, siz bir neçə gün bundan qabaq bir neçə adamın adını çəkmişsiniz. Kimin? Amir Ali, Amir, Jalə. Kimdir bu adamlar? Amir Ali, Jalə. Tanımıram mən bu adamları. Tanımırsınız? Onda mən yanılmışam. Yusufu da yolladım Amir Ali'ni tapmağa. Sizin adınızı bilmək olar. Adım Mələk. Siz nədən bir yerə baxırsınız? Mənim gözlərim sizin dünyaya bağlıdır. Adım Yusuf. Mənim adım da... Xəstə. Xəstə? Yusuf. Adam heç nə xatırlamır. Adını belə bilmir. Sən ara gedmişdin. Neyniyə bildin? Mən Amir Ali'nin adamlarından birini tapdım. Kimi? Onun ən yaxın adamı. Alov Əli. Özü ilə görüşə bilmədim. Amma adamları xəbər eləyəcək. Xeyirlisi. Görək nə olur. Sən yenə də adamı ilə görüşəndə bizi də apar. Yaxşı. Ceyran, nəsə xoşuma gəlmirsən? Sözlü adam oxşayırsan, he? Yox. Biraz yorğunam. Hə, biraz yorğunu Ceyran xala. Kamal, dur gəl. Ana, bir sən necə darıxmışdı sənin üçün, ox.
Ana, mən də darıxmışdım sənin üçün. Gedək buralardan. Yaxşı, mənim. Yaxşı. Ana. Acı. Ata haradadır bəs? Yəqin ki, işində gücündə. Ata niyə bir dəfə də olsun məni axtarmır? Axı, mən onun oğluyam. Düz deyirsən, oğlum. Düz deyirsən. Ceyran, məndən nə gizlədirsən? Heç nə gizlətməyəm, Əlfiqə xala. Bəs niyə hikmətlə Leyla gəlmir? Gələcəklər, bir balaca səbirli olun. Çox uzağa gediblər, Ceyran. Yox, ana, buradayım. Sənə. Saçın saqqalın ağarıb. Şəhərin havası düşmür. Ondan ola bilər. Bəs Leyla hanı? Gəlin, sizi Leyla'ya aparım. Niyə özü gəlmədi ki? Sizin getməyiniz daha məsləhətlidir. Buyurun.
gözəl saat. Nə gözəl məkan. Nə gözəl ölüm. Mən hər bir tədbiri görmüşəm. Sadəcəsi bir düyməni basmaq yetər. Böyük şərəflə düyməni basaram, qardaş. Axşama hazır olun. Oğlum, bura niyə gəlmişik? Leylanın məzarlıqda nə işi var? Düz deyirsən, ana. Kaş Leylanın məzarlıqda işi olmayaydı. Nə demək istəyirsən? Çox uzatmaq istəmirəm ona. Qızınız Leyla... Yeri cənnətlik olsun. Allah rəhmət eləsin. Buradadır.
Bu Amirəmdən mən heç başa sa bilmədim. Salam böyük qardaş. Aleykum salam. Qardaşın böyüklüyü, kiçikliyi olmaz. Qardaş elə qardaşdır. Sadəcə yaş fərqi olur. Allah rəhmət eləsin. Çox sağ ol. Neynədin sən Şamal? Dediyiniz kimi, Kərvan bəylə hər görüşə gedəndə silah götürmürəm. Canpoladla Fikrət bu axşam görüşəcəklər. Sən Kərvanı da ora apar. Baş üstə qardaş. İsmail, sən necəsən? Yaxşıyım, qardaş. Allah rəhmət eləsin. Çox sağ ol. Sənə şad xəbərim var, Amir Əli. Bu yaxşı olar ki, bu həftədə heç olmasa bir şad xəbər eşidim. Buyur. Hikməti tapmış. Mənə demək istədiyin heç nə yoxdur? Nə kimi? Bugünə qədər məndən gizləyib, demək istəyib də deyə bilmədiklərini. Deməli, öyrəndim. Hə, öyrəndim. Amma mən bunları ilk səndən eşitsəydim, canım bu qədər yanmazdı. Üzr istəyirəm. Amma mənə də başa düş. Səni itirməkdən qorxurdum. Əgər desəydim, ailələrin düşmən olduğunu, bizim sevgimiz boş bir xəyal olaraq qalardı. Yox, sən deməliydin. Sonu nə olur olsun, mən bunları ilk səndən eşitməliydim. Mən sadəcə bizim üçün sustum. Səni itirməmək üçün. Elə insan bu dünyada nədən qorxarsa, elə o qorxduğu gələr başına. Sən mənim nələr çəkdiyimi görürdün. Toxunma mənə. Məndən uzaq dur.